Məlumat üçün bildirim ki, mənim həbsim sifariş əsasında həyata keçirilib və mənim törətmiş olduğum hər hansısa bir cinayət tərkibli əməl yoxdur və bu Bakı Ağır Cinayətlər Məhkəməsində hakim Novruz Kərimovun sədri ilə baş tutan proseslərdə də öz təsdiqini tapdı. Lakin məni sifariş verən yüksək kinli bir məmurdur və mən o həmin məmuru tanıyıram. Amma səmimi etiraf edim ki, mən daha əvvəllər məktəb direktoru Nailə Məmmədovanın məni həbs etdirdiyini düşünürdüm. Amma sonradan apardığımız araşdırma nəticəsində müəyyən etdim ki, səndə heç Nailə Məmmədovanın bu işdə təqsiri yoxdur. Nailə Məmmədovanın özünü ərzə yazdırmağa məcbur ediblər və bunun nəticəsi olaraq məni həmin o yüksək kinli məmur həbs etdirib və hazırda da həbsə saxlatdırır. Mənə qarşı irəli sürmüş ilkin iddiam... Yəni, həmin məmurun adını demirsiniz, yəni təzyiqlər var deyə demirsiniz, yoxsa səbəb... Bəli, təzyiqlər var, yox, ailə üzvlərim, ABŞ-da, Amerika Birləşmiş Ştatlarında yaşayan ailə üzvlərim bu məsələni artıq dəqiqləşdiriblər, onlar öz... tanışları vasitəsilə bu məsələni öyrəniblər və mən xüsusilə ilk olaraq sizə bildirirəm ki, yaxın günlərdə Chicago şəhərində ailə üzvlərim və mənim qohumlarım tərəfindən etiraz aksiyası kimi Azərbaycan səfirliyi qarşısında etiraz keçiriləcək və mənim həbsimin qeyd-şərtsiz azadlığa buraxılmağımla bağlı tələblər irəli sürüləcəkdir. Yəni, o məmuru biz bilirik, o 1-2 deyil, yüksək stilli məmurdur və onlar birbaşa prezidenti aldadırlar və prezidentə yanlış məlumat verən şəxslərdir. Bəs sizin saxlanma şəraitiniz, sağlamlığınız nə yerdədir? Çünki bilirik, sizin səhətinizdə də bəzi problemlər yaranmışdır. Bəli, mən səhətimdə problem deyəcəm, mən birinci qrup əlilliyim var və Ədliyyə Nazirliyi və ona tabi olan pensiya xidmət mənim saxlanma şəraitimi daim diqqətdə, nəzarətdə saxlayır və sağ olsunlar, həqiqətən də, yəni cəlb dövlət qurumlarına münasibətdə ədliyyə və pensiya xidmət mənə qarşı çox humanist diqqət və qayğıda bulunur və təbii ki, mənim həkim nəzarətində saxlanıram daim, Bakı İstintaq Təhsilxanasında işləyir, digər yerdə və hazırda da Bakı İstintaq Təhsilxanasında olduğuma baxmayaraq tibb məntəqəsində saxlanıram. Yəni, pensiyal xidmət və onun rəhbər şəxsləri mənə qarşı diqqət və qayğıdadırlar.